vətən torpağından torpaq gətirin. Öləndə gözümə tökün torpağı. Vətən həsrətini bununla bitirin. Bitməsə, qəlbimə bükün torpağı. Quşlar dimdiyindən lələh qopara, bir şeylər eləyə, nəsə axırı. Gəlib məzarımdan torpaq apara, vətənə qovuşa gedib axırım. Bülbüllər oxuya çiçəklər üstə, adımı çəksələr yadına düşəm, yad eldə məzarda ipəhlər üstə, sayda vətənimin adına düşəm. Gedir ilmə-ilmə qalan ömürdən, dayanmır əqrəbi vaxtın, sahadın. Ruhum yaranmayıb daşdan, dəmirdən, həsrət nəğməsidir gələn bayatım. Sən bugün heç kimə öyüd deyilsən, tamahın özünə yığışmayırsa, sən böyük olsan da böyük deyilsən, vətən ürəyinə sığışmayırsa. Vətən ürəyinə sığışmayırsa.